Salam, hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərim, necəsiz? Bu günləri sonuncu Qədir gecəsidir. Mənim də nəzrim var, ona görə umaclı halva hazırlayacağım. Baxın, səhər-səhər umacımı hazırlayıb qoymuşam. Maşallah, çox gözəl umac alınıb. Mən bunu hazırlamışam, ağ kağızın üzərinə sərmişəm ki, qurusun. Nə qədər quru olsa, bir o qədər halvanın içərisində gözəl xırt-xırt olacaq, xırt-xırt edəcək. Bu bir ayrı video hazırlayacağım umaclı halva üçün. Amma indi isə lavaş hazırlayıram, yuxa hazırlayıram. Yəni, halvaya görə yuxa hazırlayıram. Baxın, mənim kündələrim maşallah gəliblər. Mən mayalı xəmirdən hazırlayıram. Normal çörək xəmiri yoğurmuşam. Mayalı xəmirdən hazırlayıram. Çünki mayalı xəmirin lavaşı daha gözəl olur. Nəinki mayasız xəmirin. Zaten biz çörək də hazırlayanda mayadan istifadə edirik. Ona görə də mayalı xəmirdən hazırlayıram. Bu nəzirdir. Nəzirimiz var. Allah Taala bütün nəzirləri qəbul etsin. Rəbbim hər kəsə bərəkətli ruzu yetirsin, can sağlığı versin. Allah Taala Ramazan-ı Şərif xatirinə qismət etsin. Gələn ildə Ramazanda orucumuzu tutaq. Allah Taala bu hazırladığımız lavaşdır, halvadır. Yalnız və yalnız nəzir halvaları hazırlamağa, lavaşları hazırlamağa qismət etsin. Pis gün qismət etməsin. Mən həmişə halva hazırlayanda beynimdən yalnız o keçir ki, Allah Taala nəzir halvaları qismət etsin. Hüzur məclislərinə Allah Taala heç kimi qismət eləməsin ki, kiminsə evində pis gün olsun, heç kimin evində. Heç öz düşmanıma belə onu arzulamıram. Baxın, Allah Taala bu ruzunu bugün bizə verirsə, bu bərəkətli ruzunu, ona min şükür deyək, min şükür. Daha ağzımızı əyib, yoxdur, çatmır deyib ağlamayaq. Hər günümüzə şükür edək ki, Allah Taala bugün bu ruzunu bizə verdi. Çox nazik yaymıram, çünki çox nazik bizdə sevmirlər, ətdə olsun. Baxın, yayıb üst-üstə yığıram. Yəni, evdə tək olan xanımlar üçün bu gözəl variantdır ki, görün, neçəsini yaymışam. Bəlkə bir burada 10-15 dənə var. Yayıb üst-üstə yığıram. Sonra bir ucdan sacda bişirəcəm inşallah. Belə daha rahat olur. Heç üst-üstə də qoymuşam, heç də yapışmır. Mən tok sacında hazırlayıram. İstədim həyətdə ocaq qalayım, hazırlayım, amma hava soyuqdur. Soyuq deyəndə ki, küləkdir. Küləkli havada da yuxalarım, yaymalarım quruyacaq. Ona görə evdə hazırlamalı oldum və tok sacında. Yuxalarım artıq hazırdır. Baxın, maşallah, maşallah. Təbii ki, hələ sulanmayıb. Bərkdir. Sulanandan sonra olacaq pambıq kimi. Yuh, yumuşaq. Allah bərəkətli eləsin, Allah bol bərəkət versin, ruzulu olsun. Hər halda ev yuxasının yeri heç nə vermir. Belə bolluca sulamağımdan qorxmayın, qəti qorxusu yoxdur. Baxın, dəyərli izləyicilərim, suladıqdan sonra ayırıram ki, yapışmasın. Yəni, belə aralı-aralı yığıram ki, üst-üstə olub, necə deyim, yapışıb xəmir olmasın. Amma artıq çox gözəl yumuşalıb, çox gözəldir. Allah bərəkətli eləsin. Maşallah, maşallah, çox gözəldir. Yəni, suladıqdan sonra qətiyyən üst-üstə qoymayın. Düzdür, bilən də var, bilməyən də var. İndi mən bilməyənlər üçün deyirəm. Qətiyyən üst-üstə yığmayın. Üst-üstə yığsaz, yapışacaq biri-birinə. Belə deyək, xəmir olacaq və cırılacaq. Özdə mən biraz ətdə eləmişəm ki, yiyəndə ev lavaşında ətdə olsun. Halva ilə yiyəndə daha tutumlu olsun. Daha belə bərəkətli olsun. Bu qədər.
hazırlayın, siz də YouTube səhifəmi izləyin, abunə olun. Əgər videolarımdan razısınızsa, koment bölümünə öz fikrinizi bildirin. Rəbbim bərəkətli ruzunuzu yetirsin. Mənə də can sağlığı versin, sizə də, hər birimizə. İlahi, amin. Allah bərəkət verdi. Gücümə qol qüvvət, qoluma qüvvət verdi, güc verdi. Başa çatdırdım, maşallah, heç də az deyil. Maşallah, bərəkətdir. Bağışlarımız alındı. Min bərəkət.